Fəqərəsi disk yırtıqları istər boyun, döş, bel fəqərlərində olsun, hansı nahiyədə, hansı ölçüdə olması əhəmiyyət kəsb etmir. Fəqərəsi disk yırtıqları 95%-dən də artıq hallarda əməliyyatsız tam müalicə olunur. Sadəcə olaraq kiçik bir faizi hansısa protokol qaydasında plejiya olduqda, çana orqanlarının disfunksiyası baş verdikdə, çox dəhşətli heç bir dərman vasitəsilə qarşısı alınmaz ağrılar baş verdikdə əməliyyata göstəriş sayıla bilər. Digər bütün hallarda fəqərəsi disk yırtıqları tam müalicə olunur. Bəzən həkimlər yanlışlıqla böyük ölçülü yırtıqlar gördükdə buna əməliyyat məsləhət görülür, ancaq bu əsla belə deyildir.